Salam. Başlıqdan da gördüyünüz kimi Füzuliyə gedirik. Füzuli mənim ana rayonumdur. Anam rayonudur yəni. Hər il yayda biz gedirdik ora uşaqlıqdan bəri. Bu indi korona söhbətlərinə görə təxmini bir illik edə bilmirik. Son vaxtlar bilmirəm eşitmişsiniz ya yox. Ortalıqda söz söhbət gəzir. Ay müharibə olacaq. Nə bilim nə. Hər həyətdə səngər qazırlar. Belə şeyləri eşitdikcə nasıl qorxduq. Birinci getmək istəmirdik. Sonra fikirləşdik ki, nə olar, nə olmaz. Heç olmasa gedək torpağımızı görək, qohumlarımızı görək, yaşlı nənəmiz var, onunla görüşək. Gedək görək, nə söhbətlər gedir orada. Heç bilmir yolda vəziyyət necədir, buraxacaqlar, buraxmayacaqlar, elə gedirik. Gözləyirik maşını. Hamı mənə baxır hal-hazırda video çəkdiyim üçün. Xoşdan keçdi, yoxladılar. Hələ öz rayonlar rahat gedə bilirmiş. Biz bilmirdik, gəlmək, belə rahat olduğunu. Gedirik indi yolda yox da. Fondakı musiqidəki yolun olmazsa olmazıdır. Yer tapmışıq çay içməyə. Bir ildir rayonunuzu görmürük. Günel! Deməz sürpriz olsun. Anonsu da belə olur. Alo, Ceyran xanım, nətərsən? Sağlığın ağarsız. Mənlə gedəm. Bilirsən? Yox, bu gəlinimizdir. Süpürün bala. Az nə bilim, telefon atmışam orada. Xanam da çox danışırdı maşındanım kimi. Bağarsın. Yoxsa? O deyilə o bilim. Az gələ bilmədik. Antalkov danışırdı. Hə, ya buraxmırlar. Nə bişir misin? Surprise. Kimdir? Bizim sahibi. Az hə gəldi. Yoldayıq. Nə məsəl yemək zətmişim mən. Onu da mən deyir, nasıl? Nə ilə gəldi? Valla gəldik ki. Qalır burada. Bir damızı. Ağzımda şirə qaldı. Bəs. Deyəsəydi. Biz gedəndə kəndə düz deyir. Heç buranı tərk eləmək istəmirəm, amma yola çıxmalıyım. Arana girən kimi isti hiss olunur. Şəhərdə hava biraz sərin idi, indi bişir. 5000 km. Dur, mən tək gedirəm. Yoldaşım olur, ya yoldaşım olur, ya tək gedirəm. Gəl, olmaz. Sağ olun, mənim oradan ana, qara sumkamı ver. Notebook-dur da. Notebook. Nə ağırdır ay bala. Nənəmin qazların idi. Günəl, dur sumka. Birində sən. Bu günün sakit olur. Hə? Sakit duyur. Hə. İndi səncə biz əmanədə sakit uşaqlar. Yox, sakit duyur. Biraz elmini dolaşdırmaz. Hə. Valla gedərdik çay zat içərdik. Tamam. Amin. Götü gülü. Nətə
sen düzeldin. Bu ne sen canım? Bu kamerada sizi çekin. Mehmet'in papugayları. Bunlar çay yeri. Açık hava, ağacın bebeği. Burada ancak çay içersen. Hep samova yok. Var, kaynatmak lazım. Ne? Ben kaynatırım. İçeri akı getirdiler. Onu da koyduk. Burası onun yeridir. Burası tam bu yeride. Siz geçen de koyduk, kesmeyen de. Çileriz var. Üç taneydi, ikisi öldü, biri kaldı. Ha, sen dalınca o kadar danıştı, o kadar danıştı. Bu ne yanlış ya? Diğer bayağı boyluğum. Bayağı boyluğum var da, karatesi de oynuyorduk orada. Şişim mi kaldım, ne diyor o? Şişim var da göreceğim artık. Yakın danıştı, ondan tutup. Hay, dünyanın yarısını yazmış adamdı. Bayağı boy, diyeydim bayağı bir kitap. İzman Merle mi diye? İzman Merle. Bu bende alta uzanma. Bizde de nemlik dana. Uzakta şey yanmıyor. Bir kedi gördüm sanki. Evet evet bir kedi. Burada hayatta ikinci bir ev dikilip bu ev sonradan dikilip şimdi böyle gösteririm. Hala tamirde gelirim. Ama nenem burada yaşamır. Burada yaşamak istemir daha doğrusu. Nenemin 92 yaşı var. Bu eve gelin gelip. Babamla bir yerde dikipler bu evi. Özelleriyle özel dikipler. Ona göre de ben böyle fikir yaşarım ki onu yaşadan ele bu evdi. Buradaki hatıralar. O buradan çıkmak istemir. Gedirik böğürtgen yığmağa. Mən böğürtgen yığacağım, Məhəmməd də balıq tutacaq. Məhəmməd tutanır. Üzün düşmək istəmir. Məhəmməd, əl elə. Biraz yukarı kaldı. Yaxşıdır. Dal gelsin. Harı geçen ama oğlu. Korkur, vurmadım. Yamakı geliriz de bu. Geldi kendi düzdü. Burada hamı korkur. Bu müharibə söhbətinə görə hamı təlaşlıdır, qorxur. Amma bizim həyətdə səngər falan qazılmayıb. Eşitmişdik ki, hər həyətdə səngər qazılır, nə olur. Düzdür, kənddə bir-iki yerdə qazılıb, səngərlər qazılıb. Başqa nə bilim, yaşlı ərəl ağaçlarını kəsib aparıblar ki, bəs səngər üçün istifadə olunacaq. Belə elə cəmat qorxu içindədir. Burada onsuz da insanlar həmişə qorxu içində yaşayıblar. Bakıda heç nə hiss olmayanda, heç bir atışmalar, döyüşlər hiss olmayanda burada həmişə hiss olunub. İndi də biraz çox qorxu içindədirlər. Nə bilim, belə də hələ ki gözəlliyindən zövq almağa çalışıram.